Mən 3 ay ayrılmaq qərarı verdim. Onduların başına bir oynaşdım evin içində. Toy tutdum onlara. Toy. Quran andasın. Bilsən necə hörmətli oldum. Ba, and ola ba. Heç yalan deyirəmsə bu çörək mənim iki gözümdən eləsin. Bir dənə sözümdə yalan varsa Allah məni para-para eləsin. Mən səhər 9-6-da 5-də dururdum. Ərim ölməyən qız ziyəz, yetim yesir, şındır. Bazar şeydə şişirdi, bazarda meyvə gedirdi gətirməyə, meyvəldən, tezdən gedirdi. Dururdum, bay, yeməyini, çayını, qlazoku da andırıdı, mındırı da, əyəqqapısını silinməyidi, mazdanmalıydı, corabı zadanım sağladı. Əyilib corabına qədər geyindirirdim, yorğun olurdu, yazığım gəlirdi. Qədrimi bilmədi bacım. Durub gördü, çay biraz gəl, özü gec gəlib də soyuyub, çırpırdı başıma, kişili edirdi, göbü bomba oğlanda. Gətirib soyuqlarda başına çırpmağa dalça durdu. Vidi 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 qaynağın durdu, dombalıq yatırdı. Baldızımdan. Hə. Bilirdim, yaxşılığımı bilmədilər. Bacım. Səhər onlar gedən, o gedəndən sonra evləri yığışdırırdım. Saat 6-da ev yığışdırırlar. Çörəyi pişirirdim. Həftədə 2 dəfə çörəyi pişirdim. 3-4 dənə pişirdim. Bəs eləyirdi 2-3 gün. Çörəyi pişirirdim, yeməyi pişirirdim. Evləri o boyda evləri yığışdırırdım. Paltarları əlimlə yuyurdum. Paltarın yanları yox idi, görba görrarım. Yuyurdum. Yuyurdum. Yudum. Söv. Görürdüm durum yenə qaynanam ağız bu nəyir. Bu da toy qalib. Bu bu da qalib. Bu bu da qalib. Bu da bu qalib. O da o qalib. O da o qalib. Deyinirdi başa düşdün. Dedim əşid cəhənnəm. Sonra günlərin bir günü bacı. O ki ayrılmaq qərarı verdi. Hələ bunlara deməmiş. Səhər 1-də dururdum. Heç ərimi də yola salmırdım. Qapını dan qırıb girirdim içəri. Çörəyi yandırırdım. Xəmiri xarab eləyirdim yoğuranda. Nə deyirdilər? 5 deyirdim. Çay istirdirdim drözünsüz. Qab bir dəfə əlimdən düşdü qırıldı deyindilər. Getdim servantdakı qablarımı götürdüm. Həyətin ortasına qırdım ki, ala qab sux gözbə. Bir dənə cındır qaba görə özü qıçırım. Dəli olmuşlar ki, buna qayırır. Hansı günə qədər? Qohumların içində öz qardaşı gəlmişdi, qardaşın qızı gəlmişdi. Oturmuşuq onların içində. Mamam zəng eləyib axşam ərimin yanında. Ərimə yığıb da. Mən də danışmışam ərimin yanında. Səhər bunu bilib ki, mən ərimin yanında anamla danışmışam. Sən o cındır anon, bizdən icazəsiz niyə yığıb? Dedim cındır sənin, doğanın, əkənin, biçənin, nəslün, kökün, bayləsən qohumların yanında dediyi və görə hər şeyindir. Tutdum bazı solu, belə dağıtdım solu, dedim səni iki cıraram. İki cıraram, üçüncüyə ehtiyac qalmaz, cırığını ataram. Özüm də boylu, qansızdı beynimə, əlimdə əsir əsəbdən. Baldızım gəldi ki, gedib eləsən, uşağı aldırıb gedərsən. Dedim, sən yanındakı şıntırı aldırıb gəlimsən, atoğun evinə. Aldırıb gəlimsən, yox, onda sokuvu iç, otur yerində, başında tük yoxdur, başı vuraram divara, para-para olar. Sən bızqırt keç o tərəfə, sənə söz verilmədi. Gecdə anara yığıram. Dedim, istəyirsən, get atova yığ, get fanara yığ, get belə nəsli və köküvə yığ, belə, gördülər ki, beynim sönüb. Zırdım ey, bunları evi şiinə günə qoydum. Allah! Dedim, xoşunuza gəldi. Bə sizin elədiyiniz hörmətsizliyini mən sizə elədim. Vaxtında çayınızı, yeməyinizi, hər şeyinizi eləyirdim. Hörmət qoyurdum, cavab qaytarmırdım. Elə bildiniz, dilim yoxdur. Dedim, hamınızın cırığını ataram. Dilim də var, hər şeyim də var. Ağızınızı dedim, cıraram. Dedim, mən çox da belə poxuyosda ayrılıram sənə. Gic oğlundan dedim, bütün gün döyür-söyür, neyindir, amma sənə kəl peysər oğluva dedim. Götür, sox bir yervə. Bir gün dedim, qızın yatar böyründə, bir gün də sən yatarsan. Oz da imkan vermirsiniz yanımda yatmağa. Ay, aman, bu nə yamanıymış? Dedim, mənim. Bu evdə 5-3 aydı gəlinə, 4-cü ay mənim dilim çıxdı. Gör, mən 3 aydı siz elə bilirdiniz, mənim dilim yoxdur. Niyə yoxdur? Camın dili var özünə görə. Prosto hörmət qoyana hörmət lazımdır. Ondan sonra başladılar mənə başband içməyə. Anar gələndə demə, biz yox bundan sonra qarışmırıq. Neçə də istəyirsən dur, neçə də istəyirsən özüm, dedim, azdır vızqırt birdən.